Təzə bazar artıq xeyirlərlə fəaliyyət göstərmir. Səbəbi isə yeni sahibkarın bazar ərazisini almasıdır. 700-ə yaxın dükanın olduğu bazar ərazisinə 35 dükan sahibini yeni mülkiyyətçiyə buraxmır. Aylardır qazan yerdən məhrum olan dükan sahiblərinin problemini İTV xəbər araşdırıb. 47 ildir ordaya. Mən bütün geyizliyim, subaylığım, həyatım, qocalım hamsı orada keçdi. Hətta orada mən xəstəliklər tapdım. Bu günüm ürək xəstəsiyəm, ciddi ürək xəstəsiyəm. Bura bax, mən əsəbləşməyə olmadı, təhqinləşməyə olmadı. Bu yaşımda mən kiməsə möhtac olmağa olmaz. Amma bunlar elə bir hal yaradılar ki, bizəki, məcburi haladdakı biz bu yaşımızda kimliyisə möhtac olaq. Qoza yaşında qazanca möhtac qalan Allahverdı Zərbəliyev kimi 35 sahibkar 4 aydır ki, ənı problemi yaşayır. Onlar təzə bazar ərazisinin bir hissəsini alan yeni bir sahibkarın sözün həqiqi mənasında mühasirəsindən çıxa bilmədiklərini deyirlər. Xüsusi şirkət bazar darvazalarını tamamilə bağlayıb çıxarışlı dükanları olan sahibkarlara işləməyə imkan vermir. Özləri belə deyirlər. Gəl mənim kompensasiyamı ver, mən balalarımı dolandırım. Bazarı almırsan yaxşı eləmsən. Halal xoşun olsun. Məni yola sal da, mənim pulumu sən verməlisən. Mənim əlimdə dövlətin kupçası var. Bizə obyekt kimi yox, bizə elə bir kimi məm düzdə qalmış bir sahə kimi də, ki, yəni bu boş torpaq kimi. Ha burda bu obyektin hər cəhətdə özünün qiyməti var, obyektin dəyəri var. Bəs nəyə görə dövlətdə qeyd olunur ki, qeyri-yaşayış sahəsi? Öyrəndik ki, bazarda 700-ə yaxın dükanda azı 1500 işçi çalışıb. Əksəriyyət icarədar olduğundan şəhərin müxtəlif yerlərinə köçməyə məcbur olublar. Yalnız 35-inin əmlaklarına dair çıxarışları var. Tələbləri isə ya razılaşıb dükanlarını yeni sahibkərə satmaq, ya da fəaliyyətlərinə davam etmələri üçün imkan yaradılmasıdır. 35 sahibkarın şikayətçi olduğu şirkətin İlham adlı nümayəndəsi bazar darvazalarının bağlanmadığını gəti şəkildə inadla bildirdi. Sahibkarlara dəyən zərər və digər məsələlərlə bağlı suallarımızı rəhbərliyə ünvanlayaraq bizə cavab verəcəyini desə də 2 gündür suallarımız açıq qalıb. Sözgedən sahə ilə bağlı Nəsimi rayon İcra Hakimiyyətindən bildirildi ki, ərazi dövlət mülkiyyətindən çoxdan çıxarılıb. Buna görə də sahənin hər hansı gələcək fəaliyyətini qurum tənzimləmir əyni mövqeyi mülkiətlilərə çıxarışı təqdim edən iqtisadiyyat nazirliyi yanında dövlət əmlak xidmətindən də aldıq. Şəkillər kollegiyasının üzvü Pərviz Məmmədov mülkiət hüququ pozulan sahibkarlara məhkəmədə onlara hər günə görə dəyilmiş ziyanın bərpası haqqında qətnamə qəbul olması üçün müraciət etməyi tövsiyə edir. Məhkəmə artıq qərar verəcək ki, ya torpağın qiymətini daşma zanlı mülkiətlərindən alıb torpaq sahibinə verəcək, artıq onun torpağa dair hüquq, mülkiət hüquqları keçəcək daşınmaz əmlakın tikintilərin mülkiətçilərinə və yaxud da tərsinə məhkəmənin qərarı ilə əsaslı olaraq da orada artıq həm torpağın, həm də daşınmaz əmlakın mülkiətçisi bir nəfər olacaq. Çünki bu halda onlar arasında münasibətlər danışıqlar yolu ilə, mülki belə deyək də müqavilə münasibətləri yolu ilə tənzimlənə bilmir. Yeganə çıxış yolu ədalət məhkəməsindən keçən bu ticarət mühasirəsinin tizliklə həll edilməsi diləyi ilə Elgiz Nəbili Rüfət Əliyev İctiva xəbər